Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hərbi xidmətə çağırılanların tibbi müayinəsində fərqli sistem tətbiq ediləcək. Report xəbər verir ki, bunu Agentliyin İdarə Heyətinin sədri Anar Bayramov ötən ilin yekunları barədə danışarkən deyib. Onun sözlərinə görə iyulun 1-dən müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların tibbi şahadətləndirilməsi zamanı bir sıra qərarların qəbulu üçün yekun tibbi müayinəni Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi aparacaq. Agentlik sədri bildirib ki, tibbi müayinədə fərqli sistem olacaq. Bu sahədə ciddi hazırlıq işləri gedir. Elektronlaşma işləri aparılır. Meyarların yenidən işlənməsi və yeni müayinə mərkəzinin yaradılması istiqamətində işlər görülür.